Yeni tədris ilində UNEK-in 90 illiyi yubileyinə, eləcə də texniki və texnoloji ixtisaslarda təhsil alan tələbələrə böyük bir töhfə olacaq. UNEK-in Yasama rayonunda yerləşən köhnə üç saylı tədris korpusunun yerində inşa olunan müasir kampusu bu cür qiymətləndirmək olar. Tikinti altı sahəsi 2940 kvadrat metr olan 4 korpusdan ibarət kampus bütün müasir texnoloji avadanlıqlarla təmin edilib. Burada texnoloji və texniki 10 ixtisas üzrə 3000 tələbə təhsil ala biləcək. Tikintisinə 2018-ci ildən başlanılan müasir standartlara cavab verən və modern memarlıq elementləri ilə zəngin olan yeni tədris binası köhnə binanın fasadı saxlanılmaqla inşa edilib. Təhsil Naziri tərəfindən standartları təsdiq olunmuş 10 ixtisas üzrə qəbul planı nəzərdə tutulub. Bu ixtisaslara aiddir qida mühəndisliyi, ekolojiya mühəndisliyi, materiallar mühəndisliyi, elektrik və elektronika mühəndisliyi, maşın mühəndisliyi, sənaye mühəndisliyi, kompüter mühəndisliyi, informasiya təhlükəsizliyi, kompüter elmləri və kommunikasiya sistemləri mühəndisliyi. Burada təlim tədrisi yüksək səviyyədə aparmaq üçün hər tərəfli şərait yaradılıb. Pandemiya dönəmində distant təhsil üstünlük təşkil etdiyi nəzərə alınaraq, bəzi texniki dərslərin onlayn keçirilməsi üçün simulyatorlardan istifadə edilməsi də nəzərdə tutulur. UNEK-in yeni inşa edilən 3-cü korpusunda dərslik və elmi ədəbiyyatla zəngin kitabxana, həmçinin tələbələrin sağlamlıqlarının qeydinə qalmaları və asudə vaxtlarını daha yaxşı keçirmələri üçün idman zalları, eləcə də müxtəlif görüş və tədbirlərin keçirilməsi üçün böyük konfrans zalı müəllim və tələbələrin ixtiyarına verilib. Bundan əlavə, yeni tədris binasında 30 auditoriya, 6 mühazirə otağı, 3 dizayn studiya otağı, 6 lingafon otağı, yeməkxana, istirahat sahəsi və digər bölmələr mövcuddur. 4 korpusdan ibarət kampusun bir korpusu isə ən müasir cihaz və avadanlıqlarla təchiz olunan 14 laboratoriyadan ibarətdir. O korpusda 14 sadaladığım laboratoriya, qida kimyası laboratoriyası, qida texnologiyası laboratoriyası, qida mikrobiologiya laboratoriyası, 2 fizika laboratoriyası, 2 kimya laboratoriyası, elektronika laboratoriyası, elektrotexnika laboratoriyası, maşın və sənaye mühəndisliyi laboratoriyası, materiallar mühəndisliyi laboratoriyası və s. laboratoriyalar tam istifadəyə hazır vəziyyətdədir. Söz gedən laboratoriyalardan 3-ü BP Azərbaycan şirkətinin dəstəyi ilə yaradılıb. Bunlar qida kimyası və qida texnologiyası laboratoriyaları və ekologiya laboratoriyasıdır. Qeyd edək ki, ötən gün Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva UNEK-in 3 saylı yeni tədris korpusunun açılışında iştirak edib. Yaradılan şəraitlə yaxından tanış olublar. Babək Zeynal, Cavid Qədirli, CBC.